Nigeriya sahillərində Peksoil adlı Türkiyəyə məxsus gəmi dəniz quldurlarının hücumuna məruz qalıb. Türkiyə kütləvi informasiya vasitələrinin verdiyi xəbərə görə 10 nəfərdən ibarət heyət üzvü girov götürülüb. Məlumata görə gəmi Kamerundan Fildişi sahilinə üzürmüş, hadisə zamanı gəmi boş olub. Hücum zamanı ölən və xəsarət alan olmayıb, girovların azad olunması üçün Ankara hərəkətə keçib. Gəmi Kadıoğlu şirkətinə məxsusdur. Qurtarma sabit kanatı olsun.